Vay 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 vay. Ay nere? Eşittiğin onun sesiydi. Ben darvaza değil, gelin açımla ne darvaza? Diyen görmeyi. Ha. Ne darvaza? Ses geldi lan. Az ağzından karnım guruldu yine. Darvaza ne değil? Bir gel sese bana. Vay vay vay. Az ele bir giren ki, karnımda gebile kaçır. Sen canusun. Öyle bir ki kabaldaşın döyeceğe döyeceğe harasa kaçırlar. Değil ama. Aynen. Günümüze güzel aramıza bak. Günümüze güzel aramıza bak. Dedik Qədir müəllim dilindən qohum olarıq. Böyle qaz vurup qazan doldurarıq. Süfrəmizdə kabab əskik olmaz. Nəhə can hə günümüzə bax dana. Ne olur be? Kabab əskik olmaz de. Yadında deyir. Balanazla Məlisənin toyundan sonra restoranda ustolun üstünde ne kalmıştı? Hamsını getirdik eve. Kababları bir hafta yemedik. Az stalisini koymamıştık, kapkaşığın içinde. Hamsını sümürüp getirmiştik eve. Bir hafta yedik üstü kefeledik. Nereye indi bir avuçluk diye bir avuçluk. Çünkü? Kebabı koydum bir qırağa. Kebab nedir? Evde bir quru çay yoktu ki, böyle çay dəm yesen, şirin çay eliyesen, içine suxardan zatdan atıp yesen. Evde eş zat yoktu nere? Az olmaz da evde şeyde. Sen izleyenin olasın. Ha seni yarından kaynasın. Sürüş de buradan. Sen vermek için oturmuşsun beni. Ben niye sürüşürüm? Az o karokbaşı gönderirem kaynatasından pul alsın. Pul alır. Ha. Yol üstü gelir girir dükkana. Kaynatası veren pulların hamsını. Girir dükkana şirin kuş alır soğurur. Az o şirin kuş soğuran vaxtı değil. Az şirin kuş soğurmaqdan. Dodakları bülent örsün dodaklarını okşayır. Yarım metre sallanıp ey kabağa. Ən ağarsın, acından ölür də uşaq. Acından. İndi uşaq artısı gəlib çıxacaq. Hələli o simişkəndə mədə başını allat. Görək nə olur dana? Az mədə əvvəlki de öyle day. Anlamır belə şeylərlə. Anlamır, anlada bilmirəm. Mədəni anlatmaq için et lazımdır, çorpa lazımdır, kartof lazımdır, soğan lazımdır. Al da. Haydi. Hə, nə qaldı? Məlisə, bizim bu mal qayıtdı nobatdan. Yox Nərbala dayı, mən də elə bayaqdan gözləyirəm ki, inək gəlsin uşaqlara süd verim. Vermə, tələsmə hələ. İnək gələn kimi mənim xəbər eləyin, az özürəm, ey adından. Ağzımı diriyim, bir iki qurtum mən də yiyim də oradan nəsə. Qırıldı mədə mi? Deməzsən Allahdır, bir iki qurtum mən də yiyim. Tanımırıq səni, dolamaya bizi. Nə olum ki? Sən ki ağzı o inəyə dirədin ha süd içməyə. O uşaqlar çöpü soku dətə xortuldadır ha. O yazıq inəyirə hörtül dətməmiş əlcəyimizdən dincəlmirsən. Dincəl, dincəl. Uşaqların südü ilə işin olmasın. Eşitdin nəri? Bildim deyə, dedim bildim deyə. Dədə, ay dədə. Ay dədə. Dədə. Gəl görüm burada zeytun tumu. Gəl bir sat dəbilə deyirsən. Ustuluğumu ver, bundan sonra pul sənin eşyəyin. Qədir ata mənə bank verəcək işlətməyə. Bizə bank verin. Hə. Dedik. Dedik. Ən sevinir, ən sevinir. Ben oldum milyoner, buna bak yeni çamağa, yeni çamağa. Yeni çamağa, karın gitti kabağa. Ay senin canın için çamağa. Senin canın için bile baba bunun canı için. Beni gel, beni gel. Ya sen şampuanı ver onu. Buna, bundan sonra yemeği yiyende eti ahıra saklamayacağım. Evvelde yiyeceğim. Ay kızım neliyse, kam kaşığı yuvanda, kazanı yuvanda dayı palçıkla sürtüştürme. Kam şampuanı alacağım. He, alarsan alarsan. Eh kamlarımı. Kartof kızartmasını yağı ile silme. Geçen mazal mazziyak. Kulak az. Dil. Mış mış mışam ben. Pullu kudurmuşam ben. Banka müdürü keçenden. Yaman harınlamışam ben. Hadi hey. Ne tarzı? Kadir. Qədir, inanırsan, mən özüm bilə-bilə bax bu maşını tərifləyirdim. Bilirdim ki, ağırda dözməyəcəksə bu maşını mənə alacaqsan. Öp, üstə. Bəh, ceyran deyə bu maşını döyür. Hayala, gözəlliyə bax. Mən sənə elə belə hədiyə almaram ki. Bir dənə buna bax, bir dənə onun salonuna bax, bir dənə onun oturacaqlarına bax. İtalyan kimi birdən də rahatlayır. Bəh, keç bir maşına bax da. Sağ ol, kişi. Bir əli bir maşını da. Mən sürüm. Əlbəttə sən sürədirsən. Az sən almışam da, keç otur. Qədirin qədirini bilmirlər də. Keyif eyler, ne kadar ki pul var, ne kadar ki bankı var, keyif eyler. Tüp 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 püf, tüp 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 tüp. Ha bir dakika dön ha. Tüp tüp ne de ha, tüp tüp ne de ha. Ha mal martar kaldım hemen, bu ne de ha.
Ay Nərbala düzdür o sənin o səsin başıma çür üstümə qasırsan. Qədir. Zəhrəm gedir səndən. Amma indi nəsə təəccüblü gəldi. Buna da mənə ləzzət eləmədi. Qudurmusan? Qədirməliyim. Qudurmağına qudurmuşam. He? Nəsin qudurmayım? Amma bu qudurğanlıq o qudurğanlıq deyil. Bu zordur. Ay Qədir müəllif, sən nə qədər dua eləsəm azdır. Hə, sən ki bax bizim bu balamaza arxa dayaq durursan ha. Bu qoy nərinin ömründən kəsilib sağ verilsin. Ha, onu düzdür. Xoş gəlmiş. Bir dəqiqə deyən ey. Gözə görüm ey. Sən izləyənin olandan. Kimin ömründən? Səni. Qədir müəllimin ömrü uzansın. Mən razı. İntensiv qardaşlarımın ömründən kəsib ona deyir. Ha, yaxşıdır. Mənim nə yaşım var? 55 yaşım var da. Bu dəqiqə indi mənim əlimə pul gəldi. Mənim bu dəqiqə sponsorluq eləyib müğənnini qabağa buraxan vaxtım deyil. Haa, qudurdun nəri, nə tez pullandın. Nə, neş qudurmayım, neş qudurmayım. Hə, dayan, nə, dayan, nə. Bayaqdan fikir vermirəm, bu nə süfrədə, bu nə stoldə. Hə? Bəh, bəh, mənə görə nə süfrəsimsiz, düzü. O mən yedim bahalı yeməkləri yoxdur. Ay ətindən steyk, panda südü. Amma belə də gedər. Ay sağ olaya Qədir. Sən bu eldə obada hörmətli adamsan. Amma bu vaxta kimi səni belə qarşılamamışdılar. Masaya bax. Ha bu nə də? Mənə mırtlaşırsınız, məzələnirsiniz. Ya zarafat edirsə. Perva prezatdır. Ha qudurmaq nə də? Varlanmaq nə də? Papa, balana sənin yanından qaydanda şad xəbərlə gəldi. Ondan sonra Nərbala dayı dedi ki, mən nankör Qədirin Qədirin indiyənə kimi bilməmişəm. Ata, haydan, səndən deyiləm. Qədir ata, deyiləm icazə ver, çıxın bu stolun üstünə, burdan da turlanın bıra. Gəlin qucağınıza, boynunuzu qucaqlayım, öpüm sizi. Ha, üstümə turlanmaq zər lazımdır, ə, üst başımı batırarsan. Giyan. Ərə gəl əlimdən öp bəsdir. Giyan. Yaxşı. Vay, vay, vay. Az əlim üzümdə qaldı. Yandım, yandım, töküldüm, cızdağım çıxdı. Ay qoca meymun, əvvəl elə söydüm bala səni başa düşərdim. İndi bizim özümüzün pulumuz var da, nöşün belənsi gelirsən. He bala, sənin içində bir yaltaq yatır, qınamıram, səni qınamıram. Ay avtobusuz qorusu, vacib eydi onun əlindən öpəsən, hə? Ay lülkalı motosikletin lülkalı yeri, mən ki də? Milyonlarım var ya sənin. Milyonumuz var bizim, bankımız var bizim. Yıxışdırın özü. Nə bank? Ay Qədir müəllim, sən balanaza demirsən sağ bank verəcəyik. Həmin bankı deyirik dana. Hə, bir dəqiqə deyəlim. Qədir müəllim, siz ki bizim üzümüzü sevindirmişsiniz. Siz ki bizə bank vermişsiniz, mən olmuşam bank müdürü. İcazə verin öpümü al yanağından, dişliyim qırnından, qulaqlarından. Diri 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 diri. Budur gəldi bahar fəsli, açılıb derilərə nərgiz, açılıb derilərə nərgiz. Ha, bank ha, power bank demişəm, power bank. Power bank bildim də, power ərzada kredit vermək üçün bankdir. Qədir müəllim, gedmişəm bayaqları faizə pul götürmüşəm ki, bankim var. İndi bankdan götürəcəm, cəmatın pulunu qaytaracam. Yox, ay Nərbala dayı, aydı power bank da, power bank. Yox, aç, power bank, power, zariyatka, telefon olsun, şarj. Bunu söz vermişəm, bu cüllüt hər dəfə gəlir mənim ofisimə, girir otaqıma deyir ki, sizə zəng eləyə bilmirəm. Zariyatkam sönür, telefonum pisdir. Ona qədim ki, sənə power bank verirəm, işlətdəm onu. Onu bildim, ondan, power bank. Onu bildim, o bank var, yəşə bank. Oydun. Yox, bu nə danışır? Bu faiz qaldı boynumda, müstolun pulun zadın kim verəcək? Bilim, qardaş, sən mənə. Kim qaytaracaq ki? Qədir. Cüllüt, ata dedin yoruldu. Qədir, eşdirsən, dur gedək. Bunlara yaxşılıq yoxdur. Dur gedək, bunların gözləri doymur, yolçular. Yox, keç. Qədir, qədir. Nədə? Pırları qaldı ayağımda. Qədir, gedək. O qızım, o bank söhbəti öldü. Durun, kanseneri yandırın, oynamaq istəyirəm. Qızım, gedin muskatları çağırın, dünən dədəm ələ gedir, gəlin çıxır. Mən oynamaq istəyirəm, bağzalı verim. Gedir, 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 gedir. Az get, gəlin pazarı, gəsin giyinim əlimə. Başım xarab oldu. Gedir, az vermək, sadəm, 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 sadəm,